Alo. Alo, Nəzrin. Sabahınız xeyir, Nigar xanım. Sabahın xeyir, Nəzrin. Necəsən? Yaxşıyam, şükür. Siz necəsiz? Səsiniz bir təhər gəlir. Ay. Dünən Murad məktəbdən çıxıb itmişdi. Nə? Dostları ilə dalaşıb bizə demədən məktəbdən çıxıb gedib. İndi yaxşıdır? Hə, şükür, yaxşıdır. Dünən məktəbin həyətində Orxanı da gördüm. Yaxşı, siz gedin evə, mən də maşını götürüb gəlirəm. Gedin. Gedin. Sizcə bunu Orxan eləyib? Yox. Məncə Orxan eləməyib. Sadəcə dayanmışdı, baxırdı. Anar da ona baxırdı. Yəni, düşünürsünüz ki, Orxan bu qədər irəli gedə bilər? Bir uşağa zərər verə bilər ki? Nəzrin, sən mənə Orxanın nömrəsini verə bilərsən. Belə əlim qolum bağlı dayana bilmərəm. Nigar xanım, yaxşısı budur, bu işi mən həll eləyim, siz qarışmayın. İndi siz ona zəng eləsiniz, biləcək ki, nömrəsini mən vermişəm. Xahiş edirəm, siz qarışmayın. Mən elə eləyəcəm ki, Orxan elədiklərini etiraf eləsin, yaxşı? Siz narahat olmayın. Yaxşı, Nəzrin. Danışarıq. Yaxşı, oldu. Hazıram ben, gedək. Hazırsan? Hə. Gedək? Gedək de. Aa, atam geldi. Sabahın xeyir ol. Sabahın xeyir ol. Necəsən? Yaxşıyam, sən necəsən? Gəlmişəm səni məktəbə. Biz gedirdik də. Mən aparım da, nə olacaq ki? Da gəlmişəm də bura. Mən də buradayım da. Amma istəyirsənsə arxamıza düşüb gələ bilərsin. Ana, gəlin bir yerdə gedək, köhnə günlər kimi. Hə, ana, bir dəfə də nə olar? Olar. Yaxşı. Gedək mənim maşınımdan. Gəlin mənim maşınımdan gedək. Dedim ki, mənim maşınımdan gedirik. Dərslərinə fikir ver, yaxşı? Yaxşı, ana. Çox sağ ol. Hələlik ol. Görüşə, həyatım. Görüşək. Görüşə, həyatım. Görüşə, həyatım. Hələlik. Hələlik. Səndən bir şey istəyəcəm. Mənə Orxanın nömrəsi lazımdır. Nigar, belə şeyə ehtiyac yoxdur. Mən danışdım Orxanla. Danışdın, həll elədin, hə? Necə elədin bunu görəsən? Nigar, mən istəmirəm sən Orxanla danışasan. Orxanla iş birliyi bizim üstü açılmasın deyə? Nigar, bax, Orxan təhlükəli adamdır. Mən istəmirəm sən ondan görüşəsən. Onu mənim üstümə göndərməmişdən əvvəl düşünməliydin. Mən Orxanla danışıb həll eləmişəm. Bir də bizə yaxın gəlməyəcək. Deyirəm ki, əl eləmişəm də, qorxuram. Mən onsuz da qorxuda bilməzsin, Anar. Nəysə. Mən buradan çıxıb şirkətə gedəcəkdim. Maşın da qaldı orada. Sənə əziyyət olmaz məni düşürtmək. Məktəbin yanında dayanacaqlar. 13 nömrə oradan keçir. İstəyirsən, ondan gedir.
İstəyirsən taksi ilə git, bax da. Həll eləyərsən. Sən hər şeyi həll eləyirsən axı. Hə, papa, eşidirəm. Salam qızım, necəsən, nə var, nə yox? Yaxşıyam, sən necəsən? Mən də yaxşıyam. Sizdə nə var, nə yox? Murad necədi? Murad yaxşıdır, amma Anar özünə gələ bilməyib. Bütün gecəni yata bilməyib. Hələ də şokdadır. Təbii şeydir də o. Ata üçün övlad qorxusu çox, çox, çox pis şeydir. Allah heç kəsə qismət eləməsin. Amma Anar hələ gəlib çıxmayıb ofisdən. Hə, Muradı məktəbə aparmaq üçün ora gedib. İndi birazdan yəqin gələr. Narahat olma. Hə, bildim, bildim. Axşam yeməyə sizə gələcəyik. Anan deyib sənə? Hə, dedi. Mən də birazdan mama ilə görüşəcəm. Sən də yəqin Anarla gələrsən də, hə? Amma gecikməyin, nə olar? Yaxşı canım mən. Öpürəm səni. Özünə mülayət ol. Yaxşı, papa. Sağ ol, öpdüm. Anarla Nigar boşanmış olsalar da, bu demək deyil ki, onların arasında münasibət də bitib. Hər münasibət şərtlərə görə şəkil dəyişir. Həm də hər şeydən öncə onların bir oğlu var. Onlar illərin tanışıdır. Hər sevgi münasibətə görə şəkil dəyişir. Hakim bəy. Murad, məndən kiçmisən? Yox. Necə yəni yox? Dərsdə də mənə oturmadın. İndi özümə baxıb keçirsən. Niyə məndən qaçırsan ki? Qız bibi dədsin ki, ona görə hər sözə küsür. Başqa yox. Düz deyirəm də qız bibi kimi qaçırsan, küsürsən. Yaxşı, yaxşı, zarafat edirəm. Adamı əsəb elədiyi gic-gic zarfatlarla. Fikir vermə də, o həmiş onsuz elədi. İçdmirsən, nə deyir? Murad, xayişirəm, sakit ol. Onsuz hər şey səndən bilirlər. İndi nəsə eləsən, yenə sən günahkar qalacaqsın. Mən? Niyə ki? Atası anası boşanıb, ona görə daşqına paxıllıq eləyir. Hər şeydə əsəbləşir deyəcəklər, göyə bilmirəm. Sən də elə fikirləşsən? Yox. Biz səninlə eyniyik, Murad. Mənim də anamla atam boşananda, mən də hər şeyə əsəbləşirdim. Nə olurdu, hamısı məndən bilirdi hər şeyi. Amma sən elə eləmədin. Sən mənə kömək elədin. Sən də mənə. Ona görə imkan ver, indi də sən kömək eləyim. Daşqınla dostlarım. Başa sal ki, sən fərqlisən. Yaxşı, get İlqara de. Qələmin götürdüm, xayiş edirəm. Deyirəm axam, mən götürməmişəm. Niyə inanmırsan ya mənə? Yalan danışırsın, mən səni görmüşəm. Nəyi görmüşsən, nəyə ay? Murad, vaxtında hər şey boynuva alsan, sənin üçün hər şey daha yaxşı olacaq.
Sənə görə başqalarının üstünə atacaqlar hər şeyi. Bəlkə də mənim. Anası, atası boşalmış uşaqların üstünə atacaqlar. Xahiş edirəm, indi hər şeyi etiraf elə. Nə inanmırsan mənə? Deyirəm, axı, eləməmişəm, mən götürməmişəm. Yalan danışırsan. Sən neçə dəfə demişəm axı? Mən eləməmişəm. Hakim bəy, mən dünənə görə sizdən çox üzr istəyirəm. Yəni, xəbər vermək imkanım olmadı. Amma nə olduğunu eşitdiniz. Eşitdim, eşitdim. Çox üzüldünüz. Keçmiş olsun. Çox sağ olun. Vallahi, nə deyim? Allah eləməsin, Muradın başına bir iş gəlsəydi, mən heç vaxt özümü bağışlamazdım. İnsan müəyyən bir yaşa çatandan sonra övladlarına daha çox bağlı olur. Sonra da biraz keçəndən sonra nəvələrinə. Tötüz deyirsiniz. Anar, bax mənim. Deməli, nəyi demək istəyirəm? Bax, biz sənlə artıq böyük uşaqların valideyniyik də. Yetkinlik dövrünə çatmış uşaqların valideyniyik. Biz səndən çox yaxşı bilməliyik ki, ailədə olan hər bir söhbət, hər bir söhbət övladın psixologiyasına təsir göstərir. Ona görə də sən də Nigarla münasibətini çox normal qurmalısan ki, aralıqda söz-söhbət olmasın. Hakim bəy, bax, inanın, mən Muradla ata-oğul münasibətini əvvəli kimi qaytarmaq istəyirəm. Sən əgər Muradla ata-oğul münasibətini qaytarmaq istəyirsənsə, ilk növbədə öz həyat yoldaşından mehriban olmalısın. Hakim bəy, inanın, Aysenlə Muradın münasibəti çox yaxşıdır. Yəni, necə deyim, çox yaxşı yola gedirlər. Ona görə də Muradın vəlayətini almaq istəsən, mən sənə kömək edə bilərəm. Bundan əvvəl gətirdiyin sənədləri də imzaladım. Onlar da bunun içindədir. Yaxşı? Yaxşı, Nigar xan. Türkan, səndən bir xahişim olacaq. Bundan sonra imzalanacaq sənədləri zəhmət olmasa evə gətirərsən, bir neçə gün xəstəxanada olmayacam. Niyə? Ümid edirəm, nəsə bir probleminiz yoxdur, Nigar xan. Yox, problem yoxdur. Bir neçə gün xəstəxanada olmayacam, icazə almışam. Səlim bəyin xəbəri var. Yaxşı, Nigar xan. Təcili olmayan xəstələri gələn həftəyə yazarsan. Təcili olanları köməkçim Leyla xanımın yanına göndərərsən, yaxşı? Yaxşı, Nigar xanım. Oldu, görüşərik. Görüşərik. Xoş istirahətlər. Sağ ol. Sağ ol. Salam, Nərgiz xanım. Salam, Nigar xanım. Necəsiz? Sağ olun, yaxşıyam. Siz necəsiz? Çox sağ olun, yaxşıyam. Sizinlə bir mövzuda söhbət eləmək istəyirəm. Vaxtınız varsa, xəstəxanaya yanınıza gəlim. Əslində, mən də xəstəxanadan çıxırdım. İstəyirsinizsə, mən oraya gəlim, dərnəyə. Hə, çox gözəl. Yaxşı, gözləyirəm. Oldu, görüşərik. Görüşərik, çox sağ olun. Sağ olun. Nə nağıllar danışırsan, hə? Nə qədər yalan danışmaq olar? Anarın işi peşəsi qutarıb da, qız tutacaq ki, sən yoldan çıxasın. Leyla. Hı? Niyə inanmırsan mənə? Deyirəm ki, Anar məndən intiqam almaq üçün bir qız tapıb, ailəmi dağıtmaq istəyir, başa düşürsən? Lap tutaq ki, bax, elədir. Bu qızın sənlə ateldə nə işi var, hə? Sən yoldaşıva xəyanət eləmsən, eləmsən, özə dəfələrlə. Qurban olun, əgər bilirsənsə sevda hardadır, de mənə. Bilmirəm, laf belə bilsəydim də sənə deməzdim. İndi mən neyinəyəcəm? Heç nə neyinəyəcəksən ki, sevdanın evdə olmamağından istifadə eləyib, gedib o evdəki bütün şişələ küləvi yığıb çıxırsan evdən. Bir də sevdanın da gözünə görünmürsən. Heç biriniz bunu görməyəcəksiniz. Boşanmayacam onu. Thank you.
geri dönməsən, nə qədər nə səni, səni istəsəm. Get, geri dönməsən, nə qədər də səni, səni istəsəm. Sənə sevgim, mənə otlu silah, gecikir tələsir əlvida ya zaman. Sənə sevgim, mənə otlu silah, gecikir tələsir əlvida ya zaman. Sözlərin ürəyə tikan, var səbəbi deyiləm qalan. Getmə qal, sözünü desəm, bilirəm axı çəkərik ziyan. Bax, qırılır qanadım, bu yolum daralır, sonuna alışıram. Bu dəfə gəlmə demədən, sənə dur demədən, sonuna barışıram. Sən həyatımda qara xət, altından çək həyatımı rəngli edin. Təsadüf və dünyamda müqəddəs adları pozun qəlbimə ənim. Kimsə bacarmazdım mən, üstümə silah qaldıran insanı sevəm. Duyğular savaşında susub qalandım mən, ateş açanı bu qədər sevəm. Bax, qırılır qanadım, bu yolum daralır, sonuna alışıram. Bu dəfə gəlmə demədən, sənə dur demədən, sonuna barışıram. Sənə sevgim, mənə otlu silah, gecikir tələsir əlvida ya zaman. Sənə sevgim, mənə otlu silah, gecikir tələsir əlvida ya zaman. Necəsən, nə var, nə yox? Yaxşıyam. Mənə bax, elə indicə Ramillə kafedə oturub biraz söhbət elədik. Səni soruşurdu, yerini öyrənməyə çalışırdı. Sən də qaldığımı dedi. Yox, yox. Amma sən də ehtiyatlı ol, yaxşı? Birdən qapıya gələr, zəngi basar, açma heç kəsə. Nə bilim, dediyinə görə güyə anar tutub qızı. Bunu yoldan çıxartmaq üçün, sizin ailəvizi dağıtmaq üçün. Düzdür, mən inanmadım, amma yenə də sən hər ehtimala ehtiyatlı ol, yaxşı? Hə, belə özün yaxşısan? Yaxşıyam, yalım. Mən də işə getməliyəm. Yaxşı oldum. Axşam danışarıq hələlik. Yaxşı, yalım, görüşərik. Thank you.
neynir? Balaca agentinə təlimatlar vermək üçün gəlib də. Qanım qaraldı, gedeyim ama buradan. Birazdan qolundakını görəndə keyfin düzələcək. Nə var ki qolunda? Sənə demişdim ya, qolbağı birinin qolunda görmüşəm. Nigar idi. Mənim üçün ayırdığın qolbağı Murad anasına hədiyə edib. Hə, yadıma düşdü. Murada qolbağı mən verdim. Doğrudan. Düş qabağıma. Bunu sənlə hələ sonra danışacağım. Keç. Orxan üçün uzaqlaşdırma çıxarmalıyıq. Vəkillə danışdım. Sənə yaxın olmağını istəmirəm, Nəzrə. Amma Nigar xanım, əvvəlcə gələ yaxın mən ondan bəzi şeyləri öyrənim. Sonra vəkilə bir yerdə gedərik, mən də şahidliyə eləyərəm. Birdən sənə nəsə eləyərək, Nəzrə? Narahat olmayın, heç nə başa düşməyəcək. Xeyirdir mi? Xəstəmiz falan var ki, həkimimiz çöldə idi. Sevil xanım, kim nə vaxt istəyirsə gələ bilər. Bəyəm dərneyimiz bütün xanımların üzünə açıq deyil. İllah da bacarıqlı, savadlı doktor xanımlarımıza qapımız həmişə açıqdır. Nigar xanım da gəldi. Salam xanım. Salam. Hoş geldin Zingar xanım. Buyur eyləş. Teşekkür ederim ki. Nigar xanım, çok memnun elədiniz gəlişinizi. Çok sağ olun. Teşekkür ederim. Gözümə nəsə yaxşı görünmədiniz. Bir problem yoxdur ki. Ay canım, niyə yoxdur problem? Keçmiş olsun. Eşitdim Murad evdən qaçıb. Olur, olur. Olur vallahi biləm, atayla ana ayrılanda. Yəni bunların uşaqlara çox pis təsir olur. Yəni bu uşaqlar travmalarla böyüyür. Keçmiş olsun. Çinarə xanım, həyatda elə travmalar var ki. Boşanın ilk cütlüyü biz deyilik ki. Heç sonuncu da olmayacaq. Hmm. Amma yenə də sağ olun. Murad daha yaxşıdır. Şükür, şükür. Əsas odur ki, ciddi bir şey olmasın. Şükür. Xanımlar, mən bugün Nigar xanıma bir təklif eləmək istəyirəm. Ümid eləyirəm ki, siz də mənimlə razılaşacaqsınız. Nigar xanım, biz sizi dərnəyimizdə qonaq kimi yox, bir üzv kimi görmək istəyirik. Bu sürpriz bu imiş. Ay, nə gözəl. Bəs deyirdiniz, dərnəyimiz sürprizləri açıq deyil. Nə oldu? Nərgiz xanım, təklifiniz üçün sizə çox-çox təşəkkür edirəm. Həm qürur duydum, həm də çox sevindim. Amma bilirsiniz də, mən çox məşğulam. Xəstəxana, oğlum Murad. Üzürlü sayın məni. Təklifinizi qəbul edə bilməyəcəm. Amma siz dərnəyimizə ən az bizim qədər yardım edirsiniz. Tədbirlərimizin də hamısına qatılırsınız. Niyə bunu həmişə eləyək ki? Bu dərnəyin sizə ehtiyacı var. Təşəkkür edirəm. Elə deyir xanımlar. Elədir, elədir, əlbəttə elədir. Xahiş edirəm, Nigar xanım. Sözümü yerə salmayın. Üzürlü sayın Nərgiz xanım. Dediyim kimi, mən dərnəyə üzv olmadan da yardımlarla sizə dəstək ola bilərəm. Nigar xanım, bizim dərnəyimiz ehtiyacı olan uşaqlar üçün işləyir. Murad kimi uşaqlar üçün. Düşündüm ki, siz də bir anasız, məni başa düşərsiniz. Yaxşı. Mən razı. Çox təşəkkür edirəm. Xoş gəldiniz aramıza. Bir dəqiqə, bir dəqiqə, bir dəqiqə.
Biz həmişə bir qərar qəbul eləməmişdən qabaq danışırdıq, səs verirdik. Nə oldu? Ay, mənim əzizim, canım mənim. Əgər yadındadırsa, Aysel də üzv olanda, yəni, elə beləcə nə olmuşdu da? Xeyr. Yəni, hədiyələr, hesab ödəmələr, yadından çıxıb, həyatım. Biz əvvəlcədən danışmışdıq, səs vermişdik. Bəlkə yadından çıxıb? Səs vermə şərtdir. Belə olmaz axı. Hə, yaxşı. Onda gəlin, səs verək. Verək səs. Mən də dəstəkləyirəm. Məncə, Nigar xanım bizdən olmalıdır. Çox sağ ol, Aysel. Səndən dilə bunu gözləyirdim. Əlbəttə. Önəmli olan dərnəyimizin maraqlarıdır. Uşaqlara, şəhərimizə, qadınlarımıza dəstək olmalıyıq. Nigar xanım da yaxşı həkim olaraq bizim gücümüzə güc qatacaq. Elədir? Təşəkkür edirəm. Aramıza xoş gəldin, Nigar xanım. Zarafatlar, zarafatlar, keyfiyyətli zarafatlar. Bravo. Bravo. Aramıza xoş gəldin, Nigar xanım. Xoş gəldin. Uşaqlar, sinifə dəyərli əşyalarımızdan birini qoyub, sonra gizlənək. Gözləyək ki, oğru gəlib onu götürsün. Onu götürəndə onu tutaq orada. Necə variantdır? Bəlkə kamera qoyaq. Dəli, sən seyfə kamera qoymaq olar. Sən seyfə kamera qoysan, oraya oğru girər. Nə bilim, Eyrəşad, yoxlamaq lazımdır da. Kimdir bu? Alo? Oğlum, çıxdın dərsdən? Hə, ata, indi çıxıram. Hə, oğlum, bax, Daşqının dalınca sürücü gələcək. Sən də ondan bir yerdə gələrsən, yaxşı? Yox, ata, mən evə getməliyəm. Həm dərslərim də çoxdur. Oğlum, bax, ata səndən xahiş edir. Nə olar, sözümü yerə salma. Gəl, axşam hamımız yeməyi bir yerdə yiyək. Ha, bir də Daşqın gələndə təzə futbol oyunu gətirəcək. Gəl, bir yerdə oynayarıq. Ha, özə Daşqın mən odur, ha. Bax, yadında qalsan, gəl mənim qısasım alın. Murad, eşitirsən oğlum? Hə, eşitirəm. Yaxşı onda, gələrəm mən. Oğlu, görüşərik oğlum. Görüşərik oğlum. Nəsrin. Buyurun. Əstəğfirullah. Yox, sən buyur. Oturaq səndən bir kofi içək. Yorulmuşsan yəqin. Bir saatdır burada çırpınıram. Bir stəkansı gətir. Yaxşı. Siz bir şey istəyirsiniz? Yox, nəzəm, sağ ol. Sağ ol. Alo, Murad. Ana, atam zəng eləmişdi. Məktəbdən çıxıb ora gedirəm mən. Niyə? Dedi ki, gəl axşam yeməyini bir yerdə yiyək. Elə mən də razılaşdım. Evdə olacaqsınız? Hə, evdə. Bəs necə gedəcəksin onlara? Atam dedi ki, Daşqın dalıca sürücü gəlir. Yəni, onunla bir yerdə gedərsən. Mən də elə onunla gedəcəm. Yaxşı oğlum, çox gec gəlmə. Yaxşı, ana. Görüşərik. Sağ ol. Hə, qəhrəman, gedək. Thank you.
Sağ ol. Eşdirəm. Anar. Murad bugün sizdə yemək yeyəcək? Hə, daşqınla gəlirlər, yoldadılar. Birazdan burada olacaqlar. Yaxşı. Dünən olanlardan sonra arxayın olmaq istədim. Yox, narahat olma. Çox gec gəlməsin. Dedim narahat olma, özüm Muradı gətirəcəm evə. Yaxşı, sağ ol. Nəsə, mən qalxım, axşam ailəvi yemək yiyəcəyim. Mama, gedirsən mənlə? Əlbəttə. Elə indi gedirsiniz? Hı-hı. Aa, hara gedirsiniz? İndi oturmuşduq ki. Hə, indi gedirik. Hesabı da özünüz ödəyərsiniz. Bu sizin üçün çox vacibdir. Sağ olun. Sağ olun. Sevda, nə olar zənglərimə cavab ver. Hardasan sən? Nə olar gəl danışaq. Mən evdəyəm. Bir saata gəl. Nə gec, nə tez. Bir saat evdə ol. Sən deyirsən, başını itirmişsən. Bunun başqa səbəbi ola bilməz. Niyə o qadına səs verdin? Hə? Niyə icazə verdin ki, o dərnəyə üzv olsun? Mən o dərnəyə həyatımı həsr eləmişəm. Sənin bundan xəbərin var? Hədiyələr göndərdim. Qonaqlıqlar verdim evimdə. Sırf sənin evliliyin haqqında yaxşı danışsınlar deyə 2 il ərzində hamı ilə boğuşdum. Mama, bəsdir də. O başa düşməli ki, mən ondan qorxmuram. Burada qorxulası bir nəfər var, o da mənəm. Çünki mən Anarın həyat yoldaşıyam. Hə, nə yaxşı ki, mən deyənə gəldim. Amma səhv yoluna. Biz o qadını, Nigarı həyatımızdan uzaqlaşdırmalıyıq bir mənalı. O Muradın, o uşağın, sənin qolbağını götürməyindən xəbərin var idi? Əlbəttə yox idi, mən bilirəm yox idi. Problemli ananın problemli uşağı. Amma bunu öz xeyrimizə istifadə edə bilərik. Əla. Mama, xahiş edirəm. Muradı bu söhbətə qatma. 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 Heç mən də qatmıram. Amma sən
uşağın ağlına gir. Nə? Necə? Mən demirəm ki, Muradı sevək, çox istəyək, ondan dost olaq. Mən bunu demirəm. Amma Muradla dost olmaq üçün əlimizdə fürsət var. Başa salaram sənə sonra. Keç otur. Yaxşı. Anar əmi, əla çəkmişsən, ha? Yaxşı alınıb, ha? Hə. O da deyirsən, o balaca Zəhra ilə mənəm, ha? Mənə oxşuyur, o. Heç gör sənə oxşuyur, mənəm o, mən. Yaxşı, yaxşı, qırışma. Sən oxşan bilir heç. Anar müəllim, çöldə bir nəfər gəlib sizi istəyir. Kimdir ki? Nə bilim, bir dənə cədədir. Gidin, baxın da, deyir Anar bəy gəlsin. Yaxşı, mən də gəlirəm şalır. Görüm kimdir. Mən də gəlim, Anar müəllim. İndi kömək lazım olsa çağıraram da sənə. He, yaxşı. Burada nə işin var? Yenə nə istəyirsən məndən? Pulumu. Pulumu istəyirəm. Verdim də pulumu sənə. Vermədin də, vermədin. Hamısın vermədin də. Sən haqqında danışıram həqiqətləri. Aysel bacı! Sakit ol, verəcəm pulumu. Yüzün bacı dedim də. Dedim, verəcəm pulumu, sakit ol. Amma hamısın. Hamısın, qutaraq. Yaxşı. Oo! Mənim sevdiyim xala. Xeyirdir, bunun burada nə işi var? Vallahi mən gəldim. Heç, heç, Zeyb xanım. İş istəməyə gəlib. Heç də, mən onda gedeyim. Sevilən xala, biz-bizdən müğayət olun. Öpürəm sizi. Amma mən bu işlə bağlı da inşallah xəbərləşirik də biz. Xəbər eləyəcəm sən, yaxşı. Çox sağ ol mənim, Allah sizdən razı olsun. Böyük adamsın. Sevil xanım, siz keçin içəri, deyilməyin içəri də. Mən də gəlirəm indi, keçin. Fuad, ofisdəsən? Bəli, Anar bəy, şirkətdəyim, buyurun. Qulaq as, təcili mənim üçün 100 min manat hazırlı. Elə indi? Elə indi, Fuad. Bir saada hazır olsun. Hazır onda da mənə xəbər elə. Yaxşı, Anar bəy, yaxşı. Gözəlim, axşama hazırız, sənə üçün bomba sürpriz hazırlamışam. Orxan Superman gəlir.